Onların uşaqlığı və gənclik çağları adi insanlardan fərqlənmir. Ancaq qeyrət, mərdlik məqamı gələndə onlar digərlərindən daha cəsur olurlar. Gözlərini belə qırpmadan vətən uğrunda mübarizəyə atılırlar. Belə məqamda həyatının əsl qayəsi vətənin müqəddəsliyi, toxunulmazlığı olur qəhrəmanlarımızın. Doğma torpaqlar uğrunda canını qurban verəcək qədər tükənməz sevgi ilə sevirlər vətənlərini. Ölümün gözünə dik baxıb, öz qanları ilə təmizləyirlər düşmənlərdən, murdarlardan torpağımızı. Onlar şəhidlərdir. Hamımız üçün müqəddəs, ucalardan uca, qəlbimizin ən gözəl yerində əbədi ölməzlik qazanmış şəhidlər. Şəhid ruhu, şəhid atası, şəhid anası. Bu ifadələrin qürurudur əslində övladlarını vətən torpağı uğrunda qurban verən ataları, anaları təskin edən. Kəşki onların yaralı ürəklərini görə bilsək. Orada necə ah naləni, fəryadı boğub saxladığını, məğrur dayandığını və onlara balamız şəhid oldu, fəxr edirik, vətən sağ olsun dedirtən mətanəti görə bilsək. Min bir əziyyətlə övlad böyüdərək vətən uğrunda fəda edən və doğma torpağın bağrına əmanət edən şəhid ataları, şəhid anaları əslində bütöv bir millətin, xalqın atasına, anasına çevrildilər. İndi bu torpağın üstündə gəzənlər məhz bu torpağın qoynunda uyuyanların sayəsində başı dik gəzir, qalib ruhda yaşayır. İndi biz hamımız o atalara, o analara bir ömür boyu borcluyuq. Bugün Ağdaş rayonu Ləki qəsəbəsindən olan Vətən Müharibəsi şəhidi Vüqar Çələbinin evini ziyarət etdik şagirdlərimlə. Ləki qəsəbə 6 saylı məktəbin 5C sinif şagirdləri böyük ruh yüksəkliyi ilə yollandılar qəhrəman şəhidimizin böyük boya başa çatdığı müqəddəs ocağa. Şəhid anası Güzar ana böyük qayğı ilə şəhid oğlunun xatirələrini bölüşdü bizlərlə. Danışdıqca gözlərindəki pərişanlıq və qürur ifadəsinin vəhdətini görürdüm sanki. Sazımı aşıb, çal ayrılık havası. Torpaq oğul istedi, sen verdin ana, ana. Ağlamazlar şəhidə, ağlama yana, yana. Çələbili Vüqar Fərəcullah oğlu 1993-cü il aprel ayının 30-unda Ağdaş rayonu Ləki qəsəbəsində dünyaya göz açıb. 1999-cu ildə Ləki qəsəbə 6 saylı məktəbin 1-ci sinfinə daxil olub. 2008-ci ildə həmin məktəbin 9-cu sinfini bitirib. 2011-ci ildə həqiqi hərbi xidmətə çağırılaraq ən saylı hərbi hissədə qulluq edib. 27 sentyabr 2020-ci ildə vətən müharibəsi başlayarkən vətən torpaqlarının azadlığı uğrunda könüllü cəbhəyə yollanmışdır. Döyüş yolu Qubadda başlayıb. Şuşa istiqamətində gedən döyücülərdə iştirak edib. Noyabr ayında itkin düşən şəhidimizin nəşi dekabrın 12-sində tapılaraq torpağa tapşırılıb. Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Vətən Uğrunda medalı ilə təltif olunub. Aprelin 30-unda Vüqar Çələbinin doğum günüdür. Yaşasaydı 28 yaşı tamam olacaqdı. Cənnətdəki ilk doğum günüm mübarək, şəhid qardaşımız. Ruhun şad olsun, uğrunda can verdiyin vətən torpaqları azad edildi. Siz orada cənnətin qapısını açın, cəhənnəm yolunu açaq düşməni. Bu vətən, bu torpaq mənim yerdir. Üstündə qururla gəlb çəkilər, əyinə, qanından bir köynək deyir. Düşmənin yolunu kəsdi çəkilər. Qəlbimdəsən, dilimdəsən sən, kim söyləyər sənə, ölü şəhidim. Yalnız göylərdə qoruyur bizi, cənnət bağçasını, gülü şəhidim. Sağalmaz ürəkdə vüqar yarası, atanın ananın ciyər parası. Bu elin, bu xalqın igid balası, Allahın ən gözəl qulu şəhidim.
Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın o düşüncək zirvəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzdirlər, ölməzə ağlamazlar. Bu yol haqqın yoludur. Bu yol haqqın yoludur. Bu yol millət yoludur. Bu yol millət. Bu yol vatan yoludur. Bu yol vatan yoludur. Bu yolda yiğitler can koydu. Vatanı korudu. Bu yolda yiğitler can koydu. Torpağı